İnsanların çoxu qışın istirahət günlərini, bayram tətillərini qarlı dağların əhatəsində və təmiz dağ havasında keçirməyə vəsindədir. Qusarda yerləşən Şahdağ Turizm Kompleksi bunun üçün ən ideal məkandır. Ona görə də 10 minə yaxın turist bayram tətillərini burada keçirib. Onların 30%-i xarici ölkələrin vətəndaşları olub. Tətil bitsə də qış turizm mövsümü hələ yeni başlayıb. Ona görə də turistlərin çoxu hələ bundan sonra da gələcəklər. Xanaqda istifadə olunur hər şey, yəni qiymətləri sərfəli, hər şey əlverişli. Xaricə getməyə heç də ehtiyacımız yoxdur. Demək olar ki, hər cür şəraitimiz var, hər cür şərait sağ olsunlar yaradıblar. Yanvarın əvvəllərindən Şahdağ Turizm Mərkəzinə xeyli turist üz tutub. Onların əksəriyyətini bura qışın qarını görmək, şaxtasını yaşamaq, soyuq və təmiz havasını udmaq həvəsi gətirib. Turistlərin bu ehtiyacını ödəmək üçün Şahdağda ideal şərait var. Ona görə də xarici ölkələrdən də bura yeni ili qarşılamağa və istirahət etməyə gələnlər çoxdur. We like to come here because it's... Dostumun məsləhəti ilə yeni ili buradakı oteldə qarşıladıq. İstər şəraiti, istərsə də qonaqlara olan xidməti çox yüksək qiymətləndirirəm. Hər şey əla təşkil olunur. Xizə sürmək üçün qurulan yollar da əladır. Gəlməyindən çox məmnunam. Şahdağa ailəvi gəlmişik. İstirahət etmək üçün çox əla yerdir. Qarlı dağlar, təmiz hava insanı valeh edir. Maraqlıdır ki, eyni saatda günəş də görürsən. Qarın yağmasındır. Həqiqətən insan özünü burada xoşbəxt hiss edir. Artıq 10-cu dəfədir ki, Şahdağa gəlirik. Bundan sonra da hər il gəlməyi düşünürəm. Ümumiyyətlə, Azərbaycan çox xoşumuza gəlir. Buranın insanları çox qonaqpərvərdir. Burada özümüzü çox yaxşı hiss edirik. Hazırda Şahdağ Turizm Mərkəzində kanat xətləri, 20-dən artıq sürüşmə yamacı mövcuddur. Bu yamaclara ilk dəfə çıxan turistlərə peşəkar təlimatçılar tərəfindən dərslər keçirilir. Bu 10 il ərzində 10 minlərlə bəlkə xizəkçi biz yetişdirmişik və hal-hazırda özünüz də şahidi ola bilərsiniz ki, artıq Şahdağa gələn qonaqların əksəriyyəti xizəkçilərdir, yəni xizəkdən istifadə edənlərdir. İstirahət kompleksində xizək sürməklə yanaşı, snowboard və kvadrosikl turlarda təşkil olunub. Bundan əlavə, zipline, paintball həvəskarları üçün də şərait yaradılıb. Uşaqlar kirşələrlə buz meydançasında sürüşürlər. Elə turistlər də bura cəlb edən əyləncələrin çoxluğudur. Bu ildən itibarən yeni sürprizlərimiz var. Sadəcə böyük qonaqlarımız üçün deyil, həm də az yaşlı qonaqlarımız üçün də yeniliklərimiz var. Onlar bir sürpriz olaraq qalsın. Qonaqlarımız bura gəldiyi zaman onlardan istifadə edib və böyük zövq alacaqlar. Yeni il tətili günlərində Şahdağa 10 minə yaxın turist gəlib. Onların yarıdan çoxu xizəkdən istifadə edib. 3500-dən çoxu isə otellərdə gecəliyib. Qış turizm mövsümü təzə başladığından turistlərin çoxu hələ bundan sonra gələcək. Elnur Teymurov, Elçin Qurbanov, Samir Oruc, AzTV Xəbər.